Salam yoldaşlar, hər vaxtınız xeyir. Bu gün test toplusundan 3-cü mövzunu, Nyupton qanunlarının test nümunələrinə baxacağıq. Deməli, 1-ci sualdan başlayıram. Der, cisma əks istiqamətdə yönəlmiş iki qüvvə tətbiq edilmişdir. Bu qüvvələrin əvəzləyici modulunu hesablayın. F1-i verib 34 N, F2 neçə? 22 N. Bizdən əvəzləyici qüvvəni soruşur. Əvəzləyici qüvvə bərabərdir. Biz bilirik ki, əks istiqamətdə yönələndə bir-birindən çıxırıq. Yəni təbii ki, modulunu çıxacağıq. Böyükdən kiçəyini çıxırıq. 34-dən 22-ni çıxırıq. Əvəzləyici qüvvə də bərabərdir 12 N-a. Düzgün cavab 1-də E bəndidir. 3-ə baxaq. Deyir 3 litr kerosenin kütləsini hesablayın. V = 3 litr, o da bərabərdir nəyə? 3 desimetr kubuna. Bu artıq biz çevrilmələrdən bilməliyik. O da bərabərdir 3 vurax 10 ^ -3 litrə. Kerosin sıxlığını verib, ρ kerosin = 800 kq/m³. Bizdən kerosin kütləsini istəyir. Biz bilirik ki m = ρ V-dən, o da bərabərdir 800 vurax 3 vurax 10 üstdə -3. Ha düz yazdım. M = 2400 * 10 üstdə -3. 10 üstdə -3 nə deməkdir? Böl deməkdir, də. Yəni 2400-ü heç burdan yazmıram. Yazıram bölək 1000. 2 dən sıfır getdi. 1 dən sıfır, 1 dən də vergül belə olar. Cavabımız 2.4 kq-dır. Üstdə düzgün cavab A bəndidir gəşə baxaq. Deyir, hansı halda liftlə bağlı hesablama sistemini inersial hesab etmək olar? O vaxt inersial hesab edə bilərik ki, ya sükunətdə qalsın, ya da bərabər sürətli hərəkət eləsin. Düzgün cavab onda olacaq E bəndi. 6-ya baxaq. Deyir, aşağıda eyni bir maddə nöqtənin müxtəlif hərəkət tənlikləri verilmişdir. Hansı halda nöqtə maddə nöqtəyə ən kiçiyi əvəzləyici qüvvət təsir edər? Əlbəttə ki, təcili ən kiçiyi olan variantı hansısa son seçəcəyik. Burada əmsal 1 A variantı olacaq haq 7-yə. Deyil, kineşmatik hesablama sistemində cisim müəyyən hündürlükdən 3 saniyə müddətində düşür. Bu cisim kaştırıq sistemində eyni hündürlükdən hansı müddətdə düşər? E, təbii ki 3 saniyə müddətində düşər. Çünki inersial hesablama sistemi bir sistemdən digər başqa bir sistemə keçəndə də dəyişmir. Yəni 3 saniyə düşürsə, kaştırıq sistemində də 3 saniyədə düşəcək. Düzgün cavab A bəndidir. Deməli baxaq 9-a. Hansı halda avtomobillə bağlı hesablama sistemini inersial hesab etmək olar? Yenə ya sükunətdə qalanda ya da düz xəttli bərabər sürətlə hərəkət edəndə. 9-da düzgün cavab D idi. Baxaq 10-a. Deyər şəkildə göstərilən qüvvələrin əvəzləyici modulu 15 N dursa, F əvəzleyicə bərabərdir 15 N. F1-i bizə verilib 9 N. Bizdən F2-ni soruşur. Biz bilirik ki, qüvvələr düzbucaqlıq altında kəsişəndə biz bu düsturdan istifadə edirik. F əvəzleyicənin kvadratı bərabərdir F1-in kvadratı üstə gələk F2-nin kvadratına. Burdan F2 kvadratını çıxartsaq Əf əvəzləyicinin kvadratından F1-in kvadratını çıxmalıyıq. Onda F2-nin kvadratı belə F2-nin kvadratı bərabərdir F əvəzləyicinin kvadratı 15-in kvadratı 225 çıxı F1-in kvadratını 9-un kvadratını 81 bərabərdir 144 N-a. Onda F2 nəyə bərabər olacaq? 12 N-a bərabər olacaq. Onda düzgün cavab D bəndi. 11 eynisidir, həmin qaydada siz yazırsınız. 12-yə baxaq. 12-də deyir: "Verilənləri yazırıq, sıxlığı ro, sonra r, er, kütləsi." Aha. Bu düsturdan. Yenə burada ro var, m var. Deməli, burada nəyi tapacağıq biz? Kütləni soruşur. m bərabərdir ro v-dən. Ro var. Deməli, biz burada v-ni r-lə düsturdə yerinə qoymalıyıq. Biz bilirik metal kürənin radiusu nəyə bərabərdir? 3/4 PR kubuna bərabərdir. Onda kütləsi nə olacaq? Bir də V-nin yerinə bu ifadəni yazdıq, rho-nu da gətirib yanına qoyduq. Deməli 12-də cavab nə olacaq? 3/4 PR kubu. 3/4 PR kubu. Ro. Düzgün cavab A bəndində qeyd olunub. 14-də baxaq. 14-də deyir kütləsi m, yenə verilənləri yazırıq. Yəni bunların ən rahat yolu budur. Verilənləri yerinə yazıb tapacağıq. Burdan yazım. Kütləsi m, sıxlığı rho, radius r. Hans? Aha, burada da m, rho, r. İndi bizdən burada radius soruşur m = y nə r-dən o da = r 3d 4 p r³ biz buradan radiusu çıxartmalıyıq. Onda r nəyə bərabər olacaq? r = kök altında 3-cü dərəcədən çünki burada kub şəklində yazılıbdı. 3m 3 qalxar yuxarı 3m / 4 p r bir də bura Düzgün cavab olacaq D bəndi. 15-ə baxaq. 15-də 15 elə bu bayaqçı ifadə baxın yazdım da buna. Bunu bizdən soruşurlar elə. 3-cü dərəcədən kök altında 3n bölünmüş 4πr bizə verdi radiusu. Bunlar sadə şeylərdir. 23-ə baxaq. Yəni bunlar əsasən nəzəri hissəsindədir, ya'ni burada mənəyə bir şey yoxdur. 16-dan 20-3-ə qədər. 23-ə baxaq. Hansı ifadə sıx sıxlığın vahidinə uyğundur? Sıxlığın düsturunu yazacağıq. ρ = kq/m³. Hə, m/V olacaq. Deməli, kütlənin vahidi nədir? kq-dır. Həcmin vahidi nədir? Metr kubu. Deməli, sıxlığın vahidi nə olacaq? Kilogram bölünmüş metr kubu. Düzgün cavab D bəndi. 24-də də siz baxırsınız, 25-ə baxaq. Bəxt cisminin sıxlığını təyin etmək üçün hansı cihazlardan istifadə etmək olar? 25-də yenə düsturu yazacağıq. Yəni bunun rahat yolu budur. ρ = yenə m bölünmüş V-dan. Kütlənin nə ilə ölçülür? Tərəzi ilə. Tərəzi. Həcmin nə ilə ölçülür? Təbii ki, menzurka. Yəni bu ikisi e, cavab düzgün cavabdır. Tələcə menzurka e, 25-də düzgün cavab olacaq 2 və 4, yəni B variantı. 26-ya baxaq. Bir cismin digərinə təsirini xarakterizə edən fiziki kəmiyyət hansıdır? Təbii ki, qüvvədir. 27-yə baxaq. mən necədir? Aha. Deyək, cisma qaşıqlı perpendikulyar cisma qaşıqlı perpendikulyar istiqamətdə yönəlmiş iki qüvvə təsir edir. Bu cismin təcili hansı istiqamətdə yönəlir? Yenə düzbucağ, yəni siz kitabdən görürsüz, burada mən biraz Aha. Deməli, əgər bu qüvvələr düzbucağ altında kəsişirsə, deməli əvəzliyici qüvvə e, buradan hipotenusa doğru yönələcək. Yəni bu istiqamətdə Düzgün cavab olacaq D bəndi. 29-a baxaq. Cismə əks istiqamətdə yönəlmiş iki qüvvə tətbiq edilmişdir. Bu qüvvələrin əvəzləyici modulu hesablayın. Bunu bəyəx yazmışdıq da. Yəni qüvvələr əks istiqamətdə olanda çıxırıq bir-birindən. 44-dən 20-ni çıxacağıq. F əvəzləyici bərabərdir 44-20, o da bərabərdir 24 N, yəni E bəndi. Burada 30-da da eyni istiqamətdədir, toplayacağıq. 45-nə 20-ni 65 N, E bəndi deməli 31-ə baxaq. Deyək, həcmi 4 litr olan mayenin kütləsi 2 kq-dır. Yəni V = 4 litr, o da bərabərdir 4 desimetr kubuna, o da bərabərdir 4 x 10^-3 litr. Kütləsi m = 2 kq. Bizdən mayenin sıxlığını istəyir. Ona bərabərdir sual. Biz bilirik ki ro bərabərdir m bölək v. O da bərabərdir kütlə 2 kq-da kütləsi. Bölürük 4 * 10^-3-ə. 4 * 10^-3-dür. Mən bunu sürətdə 10^3 kimi yazaram. O da bərabərdir 2 nə keçir qalar burda 2. A 10 üstü 3 nə demək idi? 1000 min demək idi. 1000-i 2-yə böləndə neçə eləyir? 500. Demə, sıxlıqdırsa vahidi kiloqram bölək metr kubu. Yəni 500 kiloqram bölən metr kub olacaq 31-də. Düzgün cavab A bəndidir. 32-yə siz baxasız, 30-cu deyim. F2 qüvvəsinin hansı qiymətində cisim bərabər sürətlə hərəkət edər? Cisim o vaxt bərabər sürətlə hərəkət edər ki, ya sükun, daha doğrusu O vaxt da bərabər sürətlə hərəkət edər ki, ona təsir edən qüvvə bir-birini tarazdasın. Ya da ki, qüvvə təsir etməsin. Yəni burada göründüyü kimi 40 N qüvvə təsir eliyibdirsə, bu təbii ki, sol tərəfə yönələcək. Çünki sağ tərəfə yönələn qüvvədən 30 vahid çoxdur. Yəni biz bunu tarazlamağımız üçün F2-yə 30 N qüvvə əlavə etməliyik ki, cisim bərabər sürətlə hərəkət eləsin. Yəni başqa sözlə desək, qüvvələr bir-birini tarazdasın. Onda 33-də düzgün cavab olacaq B bəndi. 34 da eynisidir. Deməli, kəsib səhifəni nahaya. 35. Cismə təsir edən qüvvələrin əvəzləyicisi sıfıra bərabər olduqda cismin sürətinin zamana asılıq qrafığı hansı qrafiklə ifadə olunur? Zamana asılılığı. Deməli, əgər qüvvə təsir edilmirsə, yəni əvəzləyici qüvvə sıfıra bərabərdirsə, onda cisim düz xəttli bərabər sürətli hərəkət edəcək. Yəni burada düz xəttli bərabər sürətli idisə, yəni v konstant olacaq da, yəni sürət konstant olacaq. Çünki bərabər sürətlə hərəkət edir. Burada da hansı qrafik təbii ki B variantı uyğun gələcək. 36-ya baxaq. deyir. Cismə biri digərinə 60 dərəcəli bucaq əmələ gətirən istiqamətlərdə iki qüvvə tətbiq edilmişdir. Bu qüvvələrin əvəzləyici modulunu hesablayın. Deməli, eee burada cosinus alfa-dan istifadə edəcəyik. Ona görə əvəzləyici qüvvə bərabər olacaq kök altında F1-in kvadratı + gələk F2-nin kvadratı + gələk 2 F1 F2 cosinus alfa. Bu düsturdan istifadə olunur. Əgər bucaqdan bucaq görsəniz, bucağı istifadə edəcəyik. Deməli, onda əvəzləyici qüvvə bərabərdir. F1 neçə newtondur? 3 newton kvadrat eləyəcək 9 newton üstə gələk F2-ni verib 4 newton kvadrat eləyəcək 16 newton üstə gələk 2 vurax 3 vurax 4. Kosinus 60 dənə alır, sinus 30 qiymətini, yəni 1/2 alır vuraq 1/2 bərabər. Burda 2-lər ixtisar gedər, qalar kök altında 9.sinə üstün 1.25 üstünə də 3i 4ə -də, də 12. 25-in üstünə 4 gəndi eləyəcək 37 N. Yəni cavab oldu N. Kök altında 37 N E bəndi. Yəni burada rəqəm ait idi, sinə N-u düz yazmışdım şöldat. Nə isə bunlar sadə şeylərdir. 36-da düzgün cavab E bəndidir. 37-yə baxaq. Əvəzləyici qüvvəni istəyir yenə bizdən. Əvəzləyici qüvvə biz dedik ki, cisimlər əks istiqamətində, daha doğrusu, qüvvələr əks istiqamətdə yönəldiləndə bir-birindən çıxır. Yəni burada 8-dən 5 çıxacaq. Yəni buranı sildim. 3 N sol tərəfə hərəkət eləyir. 4 N da yuxarı. Onda biz bunu Pifaqordan tapa bilərik ki, Pifaqor ədədlərindən. Bu əvəzləyici qüvvə 5 olacaq da. Və yaqıb bayaq dediyim düsturla F əvəzləyicinin kvadrat bərabərdir F üçün kvadrat üstəgəl F2-nin kvadratı. Bu düsturdan da tapa bilərsiz. Yəni burada əsas onu bilməlisiniz ki, əks istiqamətdə onda çıxırıq. 8-dən 5 çıxırsız 3 N qalacaq bu istiqamətdə. Əvəzləyici qüvvə də olacaq 5 N. Yenə 38 38-ə baxdıq. Buyur, 39-a baxaq. Deyir, F qüvvə vektorunun x və y oxları üzrə proyeksiyalarını hesablayın. Deməli, burada biz bir dənə proyeksiyaya görürük. O da x oxuna nəzərəndi. X oxuna. Daha doğrusu, yəni xdir. Ona görə y oxu avtomatik 0 N olacaq. Yəni burada A, B, E gedir. Qalır C və də D variantı. İndi x oxuna baxırıq. Sondan həmişə başlanğıcı çıxmaq lazımdır bu cür testlərdə. X-in başlanğıcıcı 8-dir, sonu 0-dır. 0-dan 8 çıxacaq -8 eləyəcək. Düzgün cavab olacaq D bəndi. 40-da eynisidir. 41-ə baxaq. 41-də 2 dənə oxdur, hər ikisinin də qiyməti olacaq yəni. 41-də X-a baxaq. X-in sonu 8-dir, başlanğıcıcı 4-dür. 8-dən 4-ü çıxaraq olar 4 N. Burada deyir ki, qüvvənin proyeksiyaları N ilə verilmişdi. 4 N-dur X. Y də olacaq sonu 8-də başlanmışdı ki, 8-dən 2-ni çıxacağıq, olacaq 6 N. Deməli 4 6 olacaq. 4 6 x 4 N y. Burada yerini səhv biri veribdi. Əslində bu tərs olmalı idi. Yəni zənnimcə sual səhvdir. Çünki burada aydın məsələdir ki, fx-da biz sonundan əvvələ çıxırıq da 8-dən 4-ü çıxmalıyıq. 4 N-dur. y-dədakı 8-in 2-ni 6 N. Burada yerləri səhv verilibdi. Yəni əslində cavab belə olmalı idi, bir də deyirəm. Fx olmalıdır 4 N. Fy olmalıdır 6 N. 42-də həmən qaydadır. 43-ə baxaq. 43-də deyir: "Düz xəttli hərəkətdə cismin yer dəyişməsinin modulunun zamana asılıq qrafiki verilmişdir. Hansı ifadələr doğrudur?" Biz bu qrafiki tanıyırıq. Bilirik ki, bu yavaşlayan hərəkətə aiddir və yavaşlayan hərəkət olduğundan sürət tədricən azalır azalır. Heç vaq sabit ola bilməz. 2-yə baxaq. Təcil sabittir və 0-dan fərqlidir. Təcil təsir edir ki, cisim yavaşlayan hərəkətdir. Ona görə 2 doğrudur. Qüvvələrin əvəzləyişi 0-dan fərqlidir və sabittir. 3 də doğrudur. Yəni qüvvə təsir eləməsə o dayanmaz. 2 və 3 düzgün cavab B bəndində qeyd olunub. 40 44-ə baxaq. 44-də belə bir şey yazmaq istəyirəm. F əvəzləyici bərabərdir. Yəni burada, hə, düz bilirəm də. Yəni bir də oxuyum mən yenə də. Maddəyə nöqtəyə tətbiq olunmuş 7 N və 12 N qüvvələrinin əvəzləyici hansı qiyməti ala bilməz aha? F əvəzləyici deməli F1-nə F2-nin cəmindən kiçik olmalıdır. F1-nə F2-nin fərqindən böyük olmalıdır. Yəni bu qiymət almalıdır F əvəzləyici. 19-dan kiçik olmalıdır. 19-dan böyük ola bilməz. 19-dan kiçikdamsı, hə. Onda 12-dən 7-nin 45-dən kiçik ola bilməz. Yəni E bəndi. 45-də də, də həman qayda. Baxaq 48-ə. 48-də deyir: Yerlə bağlı hesablama sistemi inersial hesab olunur. Hansı halda təyyarə ilə bağlı hesablama sistemi inersial hesab etmək olar? Təbii ki, təyyarə düz xəttli bərabər sürətli hərəkət etdikdə. Düzgün cavab olacaq B bəndi. 49-a baxaq. Şəkildə verilən qüvvələrdən F1 və F1 ilə F2 və F3 ilə F4 paralleldir. Bu beş qüvvənin əvəzləyici modulunuสะпlayın dismə əgər 5 dənə qüvvə təsir edirsə 49 onda f əvəzləyici nə olacaq? Bunların cəminə bərabər olacaq. İndi biz burada bir şeyi bilməliyik ki, baxın f1-in sonu f4-ün başlanğıcına bitişib. Deməli f1-nə f4-ün cəmi nəyə verəcək? Bunların hepatonsunda, yəni F5-i verəcək. Əvəzləyici qüvvəsin başqa sözlə desək. Və burada da gördük ki, F3-ün sonu F2-nin başlanğıcına birləşib. Onda F3-nə F2-nin cəmi də bizə F5-i verəcək. Onda bura nəyə əlavə edə bilərik? F3-nə 2-nin cəmi F5-dir. Yəni bura F5-dir. F1-dən də 4-ün cəmi F5-dir. Bura da F5-dir. Onda 2F5 üstünə F5, F5 gəldəndə nə olur? 3F5 olur. Onda əvəzləyici qüvvə nəyə bərabər olar? 3 vurax F5-ə. F5-in qiyməti 25 N-dur. F əvəzləyici də bərabər olar 75 N-a. Düzgün cavab olacaq A bəndi. 50 tipini bəğəxdik. 51-ə baxaq. Deyir, cismə təsir edən 4 qüvvədən 3ü şəkildə təsvir edilmişdir. Cismin sükunətdə qalması üçün F4 qüvvəsi istiqamətdə yönəlməlidir. Yəni burada qüvvələrin biri buna artıq baxmamalıyıq, çünki bu sıfır ox, x-ə nəzərən sıfır oxundadır. Burada üç oxundadır. Bir də 1. 1, 2, 3 qüvvəsi təsir edibdi. Yəni dediyim kimi, yəni burada sıfır nöqtəyə nəzərən burada 0 olduğuna görə bunun artıq baxmırıq, önəmi yoxdur. Biz burada F qüvvəsinə baxmalıyıq ki, qüvvələr bir-birini tarazdasın, sükunətdə qalmaq üçün. Ona görə bu istiqamətdə yönəlməli qüvvə. Yəni düzgün cavab olacaq E bəndi. Baxaq 52-yə. dir. Maddə 4 qüvvənin təsiri ilə düz xəttli bərabər sürətlə hərəkət edir. F4 ilə F3-ün cəmi F2-yə bərabər olduqda F1 qüvvəsinin modulunu müəyyən edin. Burda deməli biz nəyə baxırıq? F2 şərti yazırıq birinci. F2 bərabərdir F4 ilə F3-ün cəminə. Sonra F1 qüvvəsinin modulunu müəyyən edin. F1 qüvvəsini biz yazırıq burada onların cəminə bərabərdir təbii ki F3 üstə gələk F4 və burada F3-nə F4-ün cəmi nəyə bərabərdir F2-yə bərabərdir F2-nin üstünə F2 gəldəndə nə olur 2F2 yəni F1 2F2-yə bərabər olacaq C bəndi 54-ün qaydasını demişəm 55-ə baxaq qüvvələrin əvəzleyicisi modul hesablayın F əvəzləyici bərabərdir F1 üstdə gələk 2-dən qüvvətdə ha F2 F1 bərabərdir sondan başlanıqda çıxırıq baxın 1 nöqtədən çıxıb qüvvələr və 4 nöqtəsində qutarıbdır F1 bərabərdir sondan başlanıq çıxırıq 4-dən 1-i çıxırıq 3 N F2-yə baxırıq yenə yəni, sondan başlanıq çıxırıq 4-dən 1-i çıxırıq eləyir 3 N Yəni onda əvəzləyici qüvvə nəyə bərabər olur? Onların cəminə 6 N-a. 55-də cavab olur 6 N. 56-da eyni qaydada yazırsınız. Deməli, Newtonun ikinci və üçüncü qanunlarına keçdik. 3-cü suala baxaq. Sabit qüvvənin Təsirlə cismin aldığı təzən olanların kütləsinə əslıq qrafiki verilmişdir. Bu qüvvənin qiymətini hesablayın. Burada deməli təcil verilibdir 8 m/s2. Ona uyğun kütlə hansıdır? 8-ə uyğun 4'dür. Baxın. Və ya siz 2-yə uyğun 16-da götürə bilərsiniz. m = 4 kq. Bizdən qüvvəni istəyir. Newtonun 2-ci qanunundan bilirik ki, F bərabərdir mA-dan, o da bərabərdir 4 vurax 8. Onda qüvvə nəyə bərabər olar? 32 N-a bərabər olar. Düzgün cavab C bəndi. 5-ə baxaq. Tənliyə nə təcil verilib? a bərabərdir 8 m/s2. Qüvvə də verilibdir. 8 uğun qüvvə 12-dir. F də bərabərdir 12 N. Bizdən cismin kütləsini soruşur. M də bərabərdir F bölək A-dan, çünki F bərabərdir MA-dan. Onda M də bərabər olacaq F bölək A-dan. 12-ni böləcəyi 8-ə. Burda 4-ü ixtisar apara bilərik. Burda 2 qalır. Onda m nəyə bərabər olur? 3/2, yəni 1.5 kq. 5-də düzgün cavab olacaq B bəndi. 7-yə baxaq. Kütlələrim 7 ilə 8 eyni sualdır. Sadəcə 7-nin yarısı orada, yarısı burdadır. İstəyisən mən 8-i izah edim, 7-ni siz yazarsınız. Yəni eyni tiplidir. Deməli, baxaq 8-ə. Deyir, kütlələri müxtəlif olan müxtəlif olan kürələr eyni qüvvələrin təsiri ilə hərəkətə gətirilir. Hansı kürənin aldığı təcil daha böyük olar? Biz bilirik ki 8-də a1 bölək a1 bölək a2 bərabərdir m2 bölək m1-ə. Yəni qüvvə ilə daha doğrusu təcil ilə kütlə tərs asıldı. Biz qüvvənin düsturunu yasaq MA-dan. Təbii ki, kütləni artırsaq, təcili azaltmalıyıq ki, qüvvə sabit qalsın. Yəni bir-birlərinə tərs asıldı. Düsturdan da gördüyü kimi A1 M1 = A2 M2-yə. Onda burada deyir ki, aldığı təcil daha böyük olarsa, cismin kütləsi daha kiçik olmalıdır. Düzgün cavab olacaq onda 5-ci şüra. Yəni A variantı. 9-a baxaq. Deyir, cismin sürətin proyeksiyasının zamandan asılıq qrafiki verilmişdir. Hansı zaman intervalında cismə təsir edən qüvvələrin əvəzləyici sıfıra bərabərdir? Əgər qüvvə təsir edilmirsə, deməli o düz xəttli bərabər sürətlə hərəkət eləyəcək. Ümiyyətlə mən qrafikdə baxım, sual başqa cür də düşə bilər. Baxın, 0-dan T1 anına kimi yeyinləşən hərəkət eləyir. T1-dən T2 anına qədər yavaşıyan hərəkət eləyir. T2-dən T3-dən T4-ə yenə yavaşca hərəkət eləyir. T4-dən T5-ə x oxunun əksi istiqamətində yeyinəşən hərəkət eləyəcək. Yəni bizdə isə əvəzləyici sıfıra bərabər dediyinə görə düzxətlə bərabər sürətlə hərəkət eləməlidir. Yəni T2-dən T3 anına kimi B bəndi. Düzgün cavab B bəndi olacaq. Ona baxaq. Yenə kütləsi 2 kq olan cisim 20 m/s ilə düz xəttli bərabər sürət V bərabərdir 20 m/s. Sürətlə hərəkət edir. Cismin təsir edən əvəzləyici qüvvəni hesablayın. Aha, burada diqqətli olmalıyıq nəyə görə? Çünki cisim şərtdə verilibdir bizə. Əgər düz xəttli bərabər sürətlə hərəkət edirsə, ona qüvvə təsir etməyəcək. Yəni cavab 0 N olacaq. Əvəzləyici qüvvə 0-dır. Yəni B bəndi. 11-ə baxaq. 11 də həmin kimidir. Burada nə deyir? Deyir, interval cismatasının küflənməsinin projeksiyası müsbətdir. Müsbətdir, yəni eyni yönlü şəkildə hərəkət eləyir. 0-dan t1 anına qədər. 0-dan t1 anına kimi. Düzgün cavab D bəndidir. 12-yə baxaq dismat təsir edən əzələci qüvvəni 4 dəfə artırdıqda onun təzyili necə dəyişər? Təbii ki, biz düsturdan bilirik ki, yazın bunu da. F = ma-dan qüvvə əgər 4 dəfə artarsa, onda təcil də 4 dəfə artacaq. Düzmütənasibdir, çünki. Cavab olacaq C bəndi. İndi 13-ə baxaq. Der 1 kq kütləli 1-ci kürə sükunətli olan 2-ci kürə ilə toqquşur. Qaşıqlı təsir nəticəsində 2-ci kürə modulca 2-ci ik, kürə modulca 1-ci kürənin təcilindən 3 dəfə kiçik təcil ilə hərəkət edir. 2-ci kürənin kütləsini tapın. 3 dəfə kiçik, yəni bu bayaqki düsturdan yaza bilərik də. A1/A2 = m2/m1-ə. Yəni tərs mütənasibdir. Əgər ikinci kürənin təcili birinci kürənin təcilindən 3 dəfə kiçik olarsa, deməli ikinci kürənin kütləsi birinci kürənin kütləsindən 3 dəfə böyük olacaq. Və birinci kürənin kütləsi 1 kq-dansa, üçüncü kürənin kütləsi 3 kq olacaq. Yəni düzgün cavab olur E bəndi. baxaq 15-ə. Deyir, aşağıda eyni bir maddə nöqtənin müxtəlif hərəkət tənlikləri verilmişdir. Hansı halda maddə nöqtəyə ən böyük əvəzləyici qüvvət təsir edir? Təbii ki, nə təcil ən böyük olana. Burada da təcil e, A bəndi. A bəndində ən böyükdür. D bəndində də ən kiçiyi. 16-ya baxaq. Deyir, kütləsi 1 kq olan cisim 50 sm b saniyə sürəti ilə düz xəttli və bərabər sürətlə hərəkət edirsə cismə təsir edən əvəzliyici qüvvəni hesablan. Yenə əgər düz xəttli bərabər sürətlə hərəkət edirsə, o cismə qüvvə təsir eləməyəcək, yəni 0 N olacaq. 17-yə baxaq. Hansı kütləli cisimə 500 N qüvvəm verdiyi təcil 250 sm/s² olar? 17-nin yazaq. Deməli F bərabərdir yenə 500 N. A bərabərdir 250 sm/s2. Burada biz beynəlxalq vahidə gətirməli, yəni metr/s2. 1 metr 100 smdsa, onda 1 sm 0.1 metr olacaq. Yəni 250-ni vuracağıq 0.1-ə, yəni 100-ə böləcəyik də. Onda nəçə eləyəcək? Təbii ki 2.5 m/s2 olacaq. Bizdən nəyə soruşur şərtdə? Hansı kütləli cisimə? Yəni cismin kütləsini soruşur bizdən. Onda m = f/a-dan f nə qədər idi? 500 idi. 500-ü böləcəyik 25-ə, 2.5-ə üzür istəyirəm burda hər tərəfə vursaq 5000 bölək 25. Deməli 50 neçə 25 neçədəndir? 200 2 dənədir. 2 dənə də sıfır yanına qoysaq eliyəcək 200 kq. yüklenməçilik məm. Evət, 17-də düzgün cavab oldu E bəndi. 18-də də, də həman qaydadır. Sonra burda baxaq 21-ə. Yəni 18-də 19-da da sadə bir şeydir də. Yəni qüvvəni veribdir, tA-nı veribdir. Yenə kütləni tapaçsınız. 18-də həmən sualda 19-a baxaq. Burada da kütləyən qüvvəni veribdir. Burada təcil tapaçsınız. Burada da kütləyən qüvvəni veribdir. Təzili tapaçsınız. Burada kiloN ton var, 20-ni yazın. 20-yə baxaq. Yenə kütləsi 30 kq olan m = 30 kq. Cismə 4.5 kN qüvvə qüvvənin verdiyi təzyiqi taplayın. Qüvvəni verib bizə 4.5 kN. Yenə əsas vahidə N-a gətiririk. Yəni bu nə deməkdir? 4.5 * 10^3 N. Onda neçə el yar bu? 1 dənə 0, 2-nə 0, 3-dən 0. 10500 N. İndi bizdən təcil soruşur. Yəni burada heç nə eləmədim. Sadəcə kilonyutonu nyutona gətirdim. Onda a bərabərdir F bölək m-lə F 4500 N-dur. 4500 N. m nə qədər oldu? 30 kq oldu qaraba də sıfırları atarıq. 45-in içində 3 neçədən nədir? Təbii ki 15 dənədir. Burada 15 dənə qalır. Yanında da bir dənə sıfır. 150 metr/s² Deməli 20-də cavab olacaq D bəndi. 21-ə baxaq. Üz istəyirəm biz 200-ni yazdık, 21-də qalmışdı, səhv eləmirəmsə. Deməli 100 N-ın təsiri ilə F = 100 N. Cisim 2 m/s2 təcilindən alır. Yəni a-mız bərabərdir 2 m/s2-nə. Hansı qüvvənin təsiri ilə həmin cisim 0.4 m/s2 təcil alır? Burda biz belə yazmalıyıq da F bərabərdir m a 1 F1 bərabərdir m a 1 F2 də bərabərdir m a 2-yə. Yəni biz burada qüvvələri bərabərləşdirməliyik. Yəni onda nə olacaq? m a 1 bərabərdir m a 2-yə. Dəjini alır. Deməli Biz bilirik ki F = MA-dan F1 neçədir? 100dur. F-in yerinə yazıram 100 = MA1 neçədir? 2dir. Yəni 2-ni əvvələ yazaq da. Onda M = 50 kq. İndi bizdə nə deyir? Hansı qüvvənin təsiri ilə cisim 0.4 m/s2 təcilini alır? Hə onda biz yazacağıq ki F2 bərabərdir MA2-yə, yəni F2 bilmirik biz nə cədir. Deməli F2 bərabərdir M nədir? 50-dir. A2 nədir? 0.4. Yəni 50-ni vuracağıq 0.4-ə. Biz F2-ni tapırıq də elə şərtdə on istil bizdən. Hansı qüvvənin təsiridir? F2-də bərabərdir və sıfırla verqul atırıq, elə yar 20 N. Düzgün cavab olacaq A bəndi. Həqiqətən də. Tamam elə 22-də eyni qaydadır, 23-ə baxaq. 23-də yenə verilənləri yazırıq. Kütləsi m, r, sürət bucaq sürəti omega idi yəni məsələ üçün tətbiq qulundan qızdı ha hə, bi deyiz biz bilirik f bərabərdir ma-dan indi burada f-nə m-i yazdıq a-nı omega r ilə ifadə etməliyik a nəyə bərabərdir a bərabərdir yadınızdadı cəgar a bərabərdir yazaq m omega kvadrat r-ə er yəni a-nı biz omega kvadrat r er ilə yazıq Yaxşı, burada V oxaydı, elə omega V kimi yazırdıq. Nəsə indi burada omega neyi yazıb bu şəkildə olacaq. Yəni F bərabərdir m omega kvadrat R ifadəsinə bərabər olub çevrənin mərkəzinə yönəlməlidir. Baxın, burada bir dənə ist də var. F omega kvadrat R. Burada ehtiyatlı olun, ifadəsinə bərabər olub çevrəyə toxunan istiqamətə yönəlməlidir. Yanlışdır. Çünki qüvvə hər zaman çevrənin mərkəzinə doğru yönəlir. Həmçinin təcil də. Əgər burada sizdən sürət soruşsaydı, onda çevrəyə toxunan istiqamətdə olardı. Yəni burada düzgün cavab B bəndi olacaq. m omega kvadrat r ifadəsinə bərabər olub çevrənin mərkəzinə yönəlməlidir. Baxaq 24-ə. Kütləsi m olan cisim r radiuslu çevrə üzrə ə, sabit xətti sürətlə, baxın burada xətti sürət deyir. Deməli çevrəyə toxunan olacaq. Hərəkət etməsi üçün tətbiq olunan qüvvə. 24-də yazaq. Deməli M var, R var, V var, F var. Üz istəndən burda çevrəyə toxunul olmayacaq. Sadəcə burda bizə sürəti kəmiyyət kimi veribdir tətbiq olunan qüvvədirsə yenə çevrən mərkəzinə doğru yönələcək. Sadəcə burada baxın, bayaq nə yazmışdım? R omega yazmışdım. Burda meqan yerinə V yazıbdır. İndi yenə F = MA-dan F ilə M var. Bu dəfə A-nı V ilə -E ifadə edəcəm. Bayaq omega ilə -E ifadə etdim. İndi V ilə -E düsturundan. Bu nədir? Təbii ki, mərkəz qaçma tərcinin ən məşhur düsturudur. V kvadrat bölək olacaq. MV kvadrat bölək r er ifadəsinə bərabər olub çevrənin mərkəzinə yönəlməlidir. Düzgün cavab A bəndidir. 25-ə baxaq. Er... Deməli biz 25-ə baxırdıq. Aha. Yenə r er radiuslu və sürətlə hərəkət edən m kütləli cismin təsirlən qüvvə F = m a-dan F m getdik. a-nı yenə verilən ifadə etməliyik. O da bərabərdir m v kvadrat bölər. m v kvadrat bölər. Düzgün cavab a bəndində olacaq. 226-ya baxaq. r radius r, omega m f. F = m a-dan F nə m yazdıq. a-nı nə ilə omega r-lə omega kvadrat r er eləyir. m omega kvadrat r er. m omega kvadrat et er. düzgün cavab c bəndidir. Nəhayət keçək digər səhifəyə. 27-yə baxaq. Newton bölək kiloqram nəyin vahididir? Newton açarıq. Newton-a bərabər kiloqram vurax metr bölək saniyə kvadratı. İndi burada bir şeyi nəzərinizə çatdıracağam ki, kiloqramı böləndə bu şəkildə bölüb sürət atmırıq. Nəyə görə? Çünki bunun özü bu ifadənin özü bir Newtondur. Yəni bu ifadə bölünsün, baxın kiloqram olsun metr bölək saniyə kvadratıdır, düzdür? Bunu biz Newtondan ifadə edirik. Ona görə bölkü kiloqram olanda artıq bu məxrəcdə yazılmalıdır hökmü. O da kiloqramlar gedən metr bölünsün saniyə kvadratı nəyin vahididir? Təbii ki, biz bilirik ki, təcilin vahididir. 27-də düzgün cavab olar E bəndi. Keçək 30-a baxaq. Cismin təcilini təyin etmək üçün hansı cihazdan istifadə etmək olar? Yenə təcilin düsturunu yazırıq. a = f / m. Düzdür də, ha. Hə. F-i nə təyin eləyir? Dinamometr. Moment metr və kütləni necə ölçmək olar? Tərəzi ilə. İndi ona mometil və tərəzi lazımdır bizə. 1 və 4. Düzgün cavab B bəndidir. Cismə təsir edən əvəzləyici qüvvənin qiymətini hesablanması üçün hansı kəmiyyətlərin qiymətini bilmək lazımdır? Yenə çox sadə bir yolu var bunun. Düsturu yazıb oradan çıxarırıq. Kütləni təyin etmək üçün nə lazımdır? Tərəzi. Ha, elə burda kəmiyyətləri soruşur. Cismin kütləsi və təcili. Elə A variantı düzgün cavabdır. 32-yə baxaq. Cismin təzini saplamaq üçün hansı kəmiyyətləri bilmək lazımdır? Yenə. Yəni sadə bir şey deyil. Yəni eyni sual, sadəcə burada çevirib yazıram da. Bəyəq qüvvəni istəyir, indi təzini istəyir. A bərabər olacaq F bölək m-a. Yəni cismin qüvvəsini və kütləsini 32-də cismin qüvvəsini və kütləsi cismin kütləsi və ona təsir edən əvəzləyici qüvvəyə, yəni C bəndidir. 34-ə baxaq. Cismin kütləsi ilə əvəzləyici qüvvənin ona verdiyi təcilin hasilı hansı, hansı fiziki kəmiyyətə təyin edir? Cismin kütləsi, yəni m, baxın, 34. Cismin kütləsi m və qüvvənin ona verdiyi təcilin, yəni vuraq təcil hansı fiziki kəm m-a bərabərdir? Təbii ki, qüvvəyə bərabərdir. Avazlayıcı qüvvəni ver. 34C. 37-yə baxaq. Verilmiş cismin təcilinin ona təsir edən qüvvədən asılıq qrafiki təbii ki, F = ma-dan F artanda a da artır, azalanda a da azalır. On bayaq dedik, düz əsl olacaq. 38-də nədir? Burada təcillə kütləni verir. Yəni qrafika baxanda tutmaq olur, söhbət nədən gedir? ə yenə toxya sabit qüvvənin təsiri ilə cismin aldığı tərzinin onun kütləsinə asılılıq qrafiki hansıdır? Biz bilirik ki, təzili böyük olan cismin kütləsi kiçik olmalıdır. Kütləsi böyük olan cismin təzisi isə kiçik olur. Yəni bir-birindən tərs mütənasibətlə basılıb. Ona görə cavab alacaq D bəndi. 38-də düzgün cavab D idi. 39-a baxaq. Sabit qüvvənin təsiri ilə cismin aldığı təzinin Yaxşı, buna baxdıq da. Şəkildə cismin təcilinin ona təsir edən qüvvədən asılıq qrafı verilmişdi. Cismin kütləsini hesablayın. Bizə a-nı veribdi, nə qədər? 5 m/s2. Buna uyğun qüvvəni də veribdi. F də bərabərdir 10 N. İndi bizdən cismin kütləsini soruşur. m = F/a-dan Qüvvə nə qədər dedik? 10 N dedik. Təcil nə qədər dedik? 5 metr bölək saniyə kvadrat dedik. Onda kütlə nəcə eləyəcək? 2 kq. Onu bölərik 5-ə. Bu qədər sadə. 39-da düzgün cavab D bəndi. 40-a baxaq. 40-da deyir: qaşıqlı təsirdə olan iki cismin kütləsinin nisbəti 2 olarsa, onların təcəllərinin nisbətini hesablayın. Baxın, m1 bölək m2 bəyəq dedik ki, nəyə bərabər idi? m2a2 bölək a ilə. Yəni a2 bölək a1 də 2 olası idi. Amma burada a1 bölək a getsə, onda 1/2 olacaq cavab. Çıxdüyüz. Başa düşdünüz? Başa düşdünüz necə? Çünki burada tərs mütənasibdir. Deməli, düzgün cavab a bəndə olacaq burada. 41-ə baxaq. Qaşıqlı təsirdə olan iki cismin kütlələrinin nisbəti 4 olarsa, onların təcillərinin nisbətini taplayın. Amma burada diqqətli olmaq lazımdır. m1/m2 Ya burada a2 bölək a1 verib. Yəni tərs əslidir. Onsuz özü verilib də burada. Ona görə cavab 4 eləyəcək. Ta burada 4/1 götürməyin. Yenə deyirəm m1/m2 = a2/a1. Yəni bu şərt ödəyir. Ona görə cavab da 4-ə bərabərdir. B bəndidir. 42-yə baxaq. Cismə təsir edən qüvvələrin əvəzləyici şəkildə kimi yönəlmişdir. Bu cismin təcil hansı istiqamətdədir? Yəni təbii ki, təcil məşə qüvvə istiqamətində yönələcək. Ona görə də düzgün cavab b bəndidir. Bir istiqamətində yönənəcək. 40-a baxaq. Cismə təsirin qüvvələri əvəzləyici şəkildə kimi yönəlmişdi. Bu cismin tərzini hansı sıxamətdədir? Həmin sualda, yəni tərzli hərəkət qüvvəsi sıxamətə yönəlir. Burada da B variantı olacaq. 44-ə baxaq. Cismə bir-birinin əksinə yönəlmiş iki qüvvə təsir edir. Bu cismin tərzan sıxamətdə önələr. Aha, indi siz deyə belə bir sual verə bilərsiniz ki, verə bilərsiniz ki, təcilim ki qüvvə istiqamətində. Axı burada 2 dənə qüvvə var. Burada şərt verilib ki, bizə F1 F2-dən böyükdür. Yəni bu aydın məsələdə aydın məsələdir ki, cisim sola tərəf yönələcək, F1 istiqamətində, çünki F1 daha böyükdür. Yəni F2-nin burada artıq bir rolu yoxdur. Ona görə təcil də F1 istiqamətində yönələcək. Yəni bir istiqamətində düzgün cavab olur E bəndi. 45 Eni qaydadır. 46-ya baxaq. Deyir Düz xəttli bərabər yeyinləşən hərəkət edən cismə təsir edən əvəzləyici qüvvə şəkildə kimi yönəlmişdir. Cismin sürəti hansı istiqamətdədir? İndi sürətinə baxacağıq. Sürət qüvvənin qiymətindən asılıdır. O istiqamətdə önəcək, yoxsa əks istiqamətində? Əgər yavaşlayan desəydi, deməli qüvvə cismə əksinə yönəlib ki, cisim yavaşlayır. Məsələn, deyək ki, bir dənə cisim gedir, qarşısına nəsə əngəl çıxır. Əngel onu qoymur getməyə, yəni qüvvə təsir eləyir. Yəni bunu loru dildə dedim, yəni izahı belədir. E, amma burada şərtdə deyir bərabər yeyin nəşəh hərəkət edir. Yəni cisim getdikcə sürətini artırır. Deməli sürətdə qv istiqamətində hərəkət eləyir. Onda düzgün cavab olacaq E bəndi. 1. Yəni qv istiqamətində hərəkət edəcək. 47-yə baxaq. 47-də deyir, düz xəttli bərabər yeyinləşən hərəkət edən cismin sürəti şəkildə kimi yönəlmişdir. Bu cisim <coughs> üzü istirəm. Bu cismə təsir edən qüvvələrin növəzliyicisi hansı istiqamətdədir? Burada da yeyinləşən dediyinə görə sürət tədricən qiymətini azdırır və qüvvə də sağ tərəfə meylli edəcək. Yəni bir nöqtəsi kimi. Yəni, bir nöqtəsi yuğundur C bəndi. 48-ə baxaq. Cismin təcili şəkildə kimi yönəlmişdir. Bu cismə təsir edən qüvvənin əvəzləyicisi hansı istiqamətdə olar? Yenə qüv, əgər təcili qüvvə istiqamətindədirsə, sözsüz ki, qüvvə də təcili istiqamətindədir. Yəni birə uyğun olacaq E bəndi. 49 D-nisidir. 50-yə baxaq. Cismə təsir edən qüvvələrin əvəzləyicisi sabit olduqda cismin getdiyi yolun və zam yolun zamandan asılıq qrafiki düzgün təsvir edir hansında? Hansı qrafikdə? Baxın. Əvəzləyici qüvvə sabitdirsə, hə, qüvvə sabit olduqda cisim ya yavaşlayan hərəkət edəcək, ya da eyninləşən hərəkət eləyəcək. Yəni burada B, C, E-nin heç bir ənəmi yoxdur. Deməli, ya A olacaq yavaşan, ya da D olacaq eyninləşən. Biz burada bilirik ki, F və V-nin istiqamətləri eynidir. Eynidirsə, deməli eyninləşən hərəkət eləyəcək. D bəndin uyğundur. 51-ə baxaq. 51-də f bölək v omega f bilirik ki nədir f bərabərdir ma bölək v omega biz indi m-i omega v ilə ifadə eləyəcək elə a-nın özü nəyə bərabərdir omega v-yə bərabərdir onda buradan omega v gedər qalar m m nə təyin eləyir kütləni təyin eləyir yəni e bəndidir 52-yə baxaq. Radiusu r olan bərabər sürətli v var. m var. Bir də f var. t var. v बराबर ha. Hə. Deməli F = MA-dan F ilə M getdi. İndi biz burada M-i periodla ifadə eləyəcəyik. Necə ifadə eləyəcək? A-nın periodla əlaqəli düsturu nə tərc idi? 4 pi kvadrat R bölək T kvadratı. Yəni düstur bu şəkildə olmalıdır. 4 pi kvadrat r kvadrat m bölək t kvadratı. Yəni burada baxın, çevrə üzrə bərabər sürətlə hərəkət deyir. Ona görə məyənlə bildim ki, kim də amma yox. Burada yəni çevrə üzrə bərabər sürətlə hərəkət deyəyindəyə de, görə elə biz burada perioddan ifadə edirik. Yəni bu düsturdan alınır. O da B variantıdır. Yenə baxaq. 4 pi kvadrat r Oşo üz üst istən B variant deyil. Biraz diqqətli olaq plus diqqətli olaq. 4 p kvadrat Deməli yoldaşlar, burada düz yazmışam, yəni heç bir səhv yoxdur. Sadəcə necə olsa gözümə yayılıbdı. Yəni burada B variantı olmur. R kvadratını almadığına görə düzgün cavab C bəndidir. 4 p r n bölmüş t kvadratı. 52-də düzgün cavab C idi. Yəni 53-də də siz. Yo, burada dövrətmə tezliyi ilə əlaqəli yazaq, bununla yazaq 53. Radius R. Aha, burada indi dövrətmə tezliyi ilə əlaqəli yazacağıq. Və yax periodə nə ilə əlaqəli yazıq? İndi tezliyə əlaqəli. F bərabərdir MA-dan F ilə M gedər. M indi A-nı NR ilə necə eləyə bilərik? 4 pi kvadrat R n kvadrat. Yəni bu n kvadrat nədir? 1 bölək t kvadratda, amma n sürətdə yazılacaq, yəni bölmülük. Çünki dövrətmə tezliyindən periodə tərs mütənasibdir. Belə olacaq. Deməli 4 pi kvadrat n kvadrat r m düzgün cavab d bəndidir. Baxaq 54-ə. F bölək M omeganı bizdən soruşur. F bərabərdir nəyə? M a-ya. Düzdürmü? M a-ya. Burdan M-lər gedər. A bölək omega, a-nı omega ilə ifadə etsək, a nəyə bərabərdir? Omega V-yə bərabərdir. Omegalar gedər, qalar V, yəni xətti sürət. 54-də D bəndidir. 5-ə baxaq. Verilmiş radiuslu çevrüzdə hərəkət edən cismin sürəti 2 dəfə azaldıqda ona təsir edən qüvvə necə dəyişər? Verilmiş ha hə, 55-də yenə F = ma-dan, o da bərabərdir. Baxın burada deməli kütlə var 55-də. Radius var, verilmiş radiuslu deyir. V var. Aha, bunlar var da. Yəni burada ə, verilmiş radiusla desinəcək hazır. Onu təsirin qüvvə necə dəyişir? Aha, düz yazmışam. F = ma-dan F = m a-nı burada radiusla ifadə etməliyik və v ilə ifadə etməliyik. v/r kvadratı olur. Çünki burada çevr düzdür. Deyir, verilmiş radiusdirsə radiusun mütləqdir ki, biz bunu əlaqələndirməliyik. Onda sürət 2 dəfə azalarsa, sürət 2 dəfə azalarsa, qüvvə kvadratik azalacaq. Yəni 4 dəfə azalacaq. Düzgün cavab olur C bəndi. 56-ya baxaq. Aşağına şərt oxuyaq. Deyir: "Hamar üfüqi müstəvidə sapla bağlanmış m və 3m kütləli 2 tircik var. F qüvvəsi ilə 3m kütləli tircik dartılır. Saptayaranla gərilmə qüvvəsini hesablayın. Gəlmə qüvvəsinin qiyməti nədir? m-i dartır. Gərilmə bu qüvvə olduğuna görə m-a olacaq." F nəyə bərabər olacaq? M üstəgələk 3M, çünki hər ikisini dartır. A. Bu da olacaq 4MA-ya. Biz burdan qüvvəni gərilmə qüvvəsinə bölsək, T gərilmə. Onda nə olacaq? 4MA bölək MA-ya. Burdan MA-lar gedər, 4 qalır. Onda necə olur? 4 T gərilmə bərabərdir F-ə. Bizdən nəyə soruşur şərtdə? Bizdən şərtdə saatlardan gərilmə qüvvəsini soruşur. Yəni F-i tapmışıq. Qüvvəni soruşsaydı cavab 4t gərilmə olar. Am bizdən t gərilməni soruşduğuna görə bərabərdir F bölmüş 4-ə. Bu cavabı balaca yox halda. Düzgün cavab C bəndidir. 57-də nisidir siz yazırsınız. Baxaq 58-ə. Başlanğıc sürəti 4 metr/saniyə. Yəni V0 = 4 m/s. Kütləsi isə 4 kq. m = 4 kq. Olan cisim 8 N qüvvənin təsiri ilə F = 8 N 12 metrlik yol getmişdi. Yəni S = 12 m. Onun son sürətini hesablayın. Yəni V2 deyək də. V0 başlanğıcda, V2 də son sürətdir bizdən v eçincisini soruş. A, indi burada bizə yolu verib də yolun bir dənə düsturu var. Burada v ilə əlaqələndirməliyik. S bərabərdir v0-ın yox, v kvadratı çıx v0-ın kvadratı bölək 2a-ya. Aha, biz buradan deməli a-nı da tapmalıyıq hələ. Ona görə F bərabərdir m a-dan. F-i necə verib? 8 verib. 8 bərabərdir 4 a-ya. Onda a neçədir? 2 metr bölək saniyə kvadratıdır. Gətirib indi məsafəni yenidən yazırıq. 12 bu belə də 2 as bərabərdir v kvadratı - v0-ın kvadratına. a-nı tapdıq 2, 2-ni 2-yə vurarıq, 4 eləyər. s-in də qiyməti 12-dir. Yəni v kvadratı - v0-ın kvadratı neçə eləyər? 48 eləyər. V kvadratı nəcədir bilmərik. V kvadratını elə burdan tapaq da. V kvadrat bərabərdir 48 üstə gələk V0-ın kvadratı. Təbii ki, bərabərliyin sağ tərəfini keçəndə işarədə dəyişəcək. Onda V kvadratı bərabərdir 48 üstə gələk V0 4-dür, kvadratı olacaq 16. Bu neçə eləyir? 64. Onda V sonun, yəni V2-nin Bu, v2 idi də. Na, onda v2-nin, yəni v sonun kvadratı 64düsə, v2-nin özü neçə eləyəc? Təbii ki, 8 m/s. 58-də düzgün cavab olacaq B bəndi. 59-a baxaq. cisim 78 N qüvvənin təsiri altında F = 78 N 50 metr yolda S = 50 metr sürətini 5 m/s-dən, yəni V0 = 5 m/s-dən V2 = 8 m/s-ə qədər artırmışdır. Onun kütləsini hesablayın. Deməli yenə düsturları yazaq. F = ma-dan bizə m-i də verməyib, a-nı da verməyib. Deməli düsturdan tapacağıq biz. S nəyə bərabər idi? v kvadrat - v0-ın kvadratı bölək 2a-ya. İndi 50-ni 2-yə vurarıq. Bu 2as bərabər. Yaxşı bunu yazaq, sırayla eləyərik. 2as bərabərdir v kvadrat - v0-ın kvadratı 2 S var, 50-dir. 2-ni 50-yə vurduqda 100-a bərabərdir V kvadrat - V0-ın kvadratına. İndi V kvadratı nəçədir? 100-a bərabərdir. V kvadratı nəçədir? V8, V2-də, yəni bu V2. V2 8-də kvadratı olacaq 64. Çıxacaq V0-ın kvadratı 25. O nəyə bərabər olacaq? 39-a. 100-a bərabər 39. onda A nəyə bərabər ocaq? 39/100-ə, yəni 0.39-a metr/saniyə kvadratı. İndi bizdən kütləni soruşur. M nəyə bərabərdir? F m-a-ya bərabərdirsə, m bərabər olacaq F/a-ya. -yə. Burdan yəni məqsədimiz əsas təcil tapmaq idi. Çünki bizə e, belə deyim, kütləni tapmağa kömək eləyəcək. Newton 78-dir / 100-da 39-a bölək 139-a, 139-a. A-ya böldükdə. İndi bunu tərsinə çevirib yazacağıq. Yəni 78 vurulsun 100 bölünsün 39. 78-in içində 39 neçədən ədəbətə 2 dənədir. Onda kütləsi neçə kiloqram edəcək? 2 * 100 200 kiloqram. 59-da düzgün cavab A bəndi. 60-a da baxaq. V = 2 metr/s ha 15 kq kütləli və m b = 15 kq sürətini 100 metr məsafədə s = 100 metr çatdırmaq üçün bu v0-dır. Bu da v2-dir. v2-də bərabərdir 3 metr bölək saniyə. Ona nə qədər qüvvə təsir etmək lazımdır? Hayır, elə burada birbaşa qüvvəni bizdən istəyir. F = MA. Baxın, burada M var, deməli biz A-nı tapmalıyıq. A-nı da ki, məsafənin məsafədən istifadə edib tapmalıyıq. S = yenə V kvadrat - V0-ın kvadratı. Yəni bu V sonda da, düsturdadır V sondur. - vaxt V2 də deyirlər. Nə isə də belə bir şey. Yəni V0-ı çıxırıq bölək 2A. İndi 2AS = V kvadratı - V0-ın kvadratı. Burda 100 * 200 A olacaq. Bərabərdir V kvadrat. 3 kvadrat 9dur. V kvadrat 4dur. Bərabərdir de 5ə. Deməli 200 A nəyə bərabər oldu? 5ə bərabər oldu. A nə bərabər olacaq onda? 5 böl 200-ə. İndi o da bərabərdir. Hər tərəf 5-ə getsə 1 böl 40 qalır o nəçə edir? 0.0025 eləməlidir. Səhv eləmirəmsə baxaq. Yəni bu düstur belə də bu şəkildə yaza biləcəksiniz. Davamına baxaq. Qüvvə tətbiq olunmalıdı. Ha, a-nı tapdıq 0.0025. F bərabərdir m-imiz e nə qədər idi? 15-i. 15-i vururuq 0.0025-ə. Bu nə deməkdir? 0.0025 vuraq 15 Bunu belə eləməyək də, vaxt gedəcək. Bu nə deməkdir? 1000də 20 25-i vuracağıq 15-ə böləcəyik minə. 25 15-ə vuranda deməli 250 o, 125 o. 375 böl 1000 Yox, amma yenə belədir. 0-dan 1000də hədə 1-i 40-a böləndə bu dəqiqdir, yəni 1000də 25 edir. İndi də 25-i vururuq 15-ə. 25-i 15-ə. 25-i 10-a vuranda 250, 5-i 25-ə vuranda 125. 250-nə 125 gələndə 200 250 üstün 375 edir. Cavabda isə yoxdur. Burda nəyi səhv eləmişəm? Suala baxın bir də. Uşaqlar, burada yenə heç nə mən səhv eləməmişəm. Deməli nətar oldu. Vərəqlə üstün tutdum. Mən 59-cu sualdan cavab axtardım, amma əslində 60-da düz yazmışam. Yəni burada dediyim kimi 15 vuracaq 25-ə, sonra 1000-ə böləcək. 25 dəfə 15 nə edir? 375. 1000-ə böləndə də, -də 0.00375 N. Yəni E bəndi. 62-yə baxaq. tam alə. m bərabərdir 20.8 kq. sükunət vəziyyətindən bərabərdir. 1 dəqiqə ərzində t bərabərdir 60 saniyə. 10 metr yol gedir. s də bərabərdir 10 metr. cisma təsirə əvəzəcə qoymasız bizdən f bərabərdir sual. Ha, hə, bu biraz tam fərqlidir. f bərabərdir birazdan. <laughs> bu biraz fərqli sualdır. f bərabərdir yenə ma-dan. Biz burada s-i bayaq v -x -x = v0^2/2 ilə ifadə edir. Bu dəfə başqa cütlə, çünki burada bizə zamanı da veribdi. S bərabərdir belə bir düsturu xatırlayırıq. at^2/2 birinci məzucdan bunu biz bilirik. Onda 2S = at^2-na bizdən qüvvəni soruşur elə. m var, deməli biz buradan a-nı tapmalıyıq. Onda a nəyə bərabərdir? 2S/t^2-na bərabərdir. S-i verib onun 2-nə vuraraq bərabər edərik 20-yə. Bölərik t kvadratı. 60-ın kvadratı da 3600. Deməli 2 3 60 burada da qalar 1 bölək 180. Biri 180-ə bölürük. Am burda elə gətirib yerinə yaza bilərik də. Bir də belə əziyyət çəkməyə ehtiyac yoxdur. Yəni F bərabərdir m aldım o da bərabərdir m a-nın yerinə yazırıq m 2s bölək t kvadratı. Yəni burada nəyə görə belə elədim? Çünki m-i veribdi 1.8 elə 3600 gördüm elə o yadıma düşdü. Dedim ki, yəni belə əziyyət çəkməyə ehtiyac yoxdur. Yerinə qoyanda ixtisar gedəcəyiniz onsuz. bərabərdir. Yenə deyirəm m-i yazdığım olduğu kimi a-nın yerinə gətirib elə burada yazma. a-nı hesablanmadı. Siz də belə eləməyin, çünki vaxt itkisidir. Yenə qoyanda ixtisar gedəcək, bir də deyim. Deməli, m1 1.8-dir. 1.8 * 2 S neçədir? 10-dur. Elə 18 * 10-un baxın 1.8 10-a vurduqda vergüldən azad olur da, yəni 18 * 2-dir. T-nin kvadratı neçədir? 3600-dür. Bu elədir 36 / 3600 Burdan bir dənə gedir. 1 1 bölünsün 100 nə deməkdir? 0,01 bizdən qüvvəni soruşur da, Neyton. 0,01 N. 60-a düzgün cavab alacaq C bəndi. 63-ə də baxaq. 63-də kütləsi 200 qram, yenə əsas vahidə gətirək. 200 qram = 0,2 kq hərəkət tənliyi. Hə, biz bu, baxın, bu ə, tənlikdən tapacağıq. Qismət təsirindən vəzə A nədir? Təbii ki, burada A böl 2-dir. A böl 2 bərabərdir neçəyə? 4-ə. Onda A bərabərdir 8 metr bölünsüniyə saniyə kvadratı. Qismət təsirindən vəzəcə qüvvənin saplayn. F də bərabərdir m a-dan. O da bərabərdir m-nə qədərdir? 0.2 vur O da 8-dir. O da bərabərdir 1.6 N. Yəni or, qarşıda əmsal var idi, deyən mən ona bölüb a-nı tapmalı idim burda. Yana yəni, ona görə birbaşa yazmırıq. 63-də 63 63-də düzgün cavab B bəndidir. 64-də həmən qaydadır. Baxaq 65-ə. m = 0.2 kq. t = 5 s. F = 0.1 N. V00 da bizdən S-i soruşur. Yenə S = T olduğuna görə bu düstunda yazırıq a kvadrat bölünmüş 2-yə. Onda F nəyə bərabər idi? FMA-ya bərabər idi da. F var, M var, deməli biz a-nı tapacağıq burdan. 0.1 bu ayrıça yazım f-in yerinə yazırıq 0.1 bərabərdir m-in yerinə yazırıq 0.2 vura onda a nəyə bərabər olacaq 0.1 bölək 0.2 yəni vuraq 2-də 10 onlar burada ixtisar gedər a nəyə bərabər olar 0.5-ə bərabər olar təbii ki metr/saniyə kvadratı yazılmalıdır onda biz rahat s-i tapa bilərik də artıq t də məlumdur onu da məlum elədik on neçə tapdıq 0.5 vuraq 5-in kvadratı 25 bölək neçə 2. İndi S bərabərdir hər tərəfə fona vurub uzatmaq ehtiyac yoxdur elə belə də yazarıq. 25-i 5-ə vuraq bölək 5 10-a. 25 5-ə vuraq 125 bölərək 10-a 12.5 bölərək 2-yə o neçə eləyər? Deməli 50 62.5, onu da 10-a da belərik. 6 tam 125 metr. Yoldur. 6 tam 125 metr. 65-də düzgün cavab A bəndidir. 66-ya baxaq. 66-da cismə təsir edən qüvvəni 6 N artırdıqda onun təzyili 3 dəfə artmışdır. Başlanğıc zəmində cismə təsir edən qüvvəni hesablayın. Yenə maraqlı misaldır. 66. Deməli biz burada qüvvə ilə təcili əsas bilməliyik. Biz bu düsturu bilsək, yəni həll eləyirik. Yəni bu düsturdan alınır. F1/F2 = A1/A2 çünki düz mütənasibdir. İndi cism, indi bax işləyək məsələyə. Deyir, cisma təsir edən qüvvəni 6 N artırdıqda nə deməkdir? Sonrakı qüvvə başlanğıc qüvvədən 6 vahid çox olacaq. Çünki 6 N artırdıq və həmin vaxtda onun təcili də 3 dəfə artmışdı. Ondakı nə olacaq? Dəfə dediyinə görə 3a1 olacaq. Gətirib elə düsturdə yerinə yazacağıq. F1 bölək F2-nin yerinə F1^6 = a1 bölək a2-nin yerinə 3a1. a1-lər ixtisar gedər. 3F1 F = F 1 üstə gələk 6. F1-i keçirdik mötərizəsən bu tərəfinə, qalar 2F1 = 6. F1 də bərabərdir 3-ə. Yəni N-də yazılmalıdı da. 66-da 3 N, A bəndi. Baxaq 67-yə. 67 də yenə yəni, bu tənliyi bilməliyik. Yəni bilməsək buna baxanmırıq. Yəni ümiyyətlə mən bir də deyim V bərabərdir burada nə olmalıydı? V0 + AT olmalıydı. Yəni burdan bilməliyik ki, T-nin yandı, yanan A-dır. Ona görə avtomatik yazırıq A = 0.5 metr bölək saniyə kvadratı. Yəni burada bunu bilsək, çətini bunu bilməkdir. Bunu biləndən sonra yerinə qoyub yazacağıq. Avtomobilin kütləsi 1.5 tona, aha m bərabərdir 1.5 ton. O da bərabərdir yenə əsas vahidə gətiririk. 1 ton 1000 kq-dadır. Onda 1.5 tondakı 1500 kq olacaq. Əvəzləyici qüvvəni istəyir bizdən. F bərabərdir sual. F əvəzləyici bərabər sual. F bərabərdir m a dan dedim kimi yerinə qoyacağıq. 1500-ü vuracağıq. 0.5-ə. Vergülün 0-ın 1-ini ataram. F əvəzdəci bərabərdir 150-ni vuracam 5-ə. 500 + 250 = 750 N. 67 düzgün cavab olacaq C bəndi. 68-ə baxaq. 68-də deyir, maddə nöqtənin koordinatının zamana asılılığı bu tənliklə nə təəssür edir? Bizə 8 N əvəzədici qüvvə F əvəzədici bərabər 800 N. Maddə nöqtənin kütləsini bizdən saxır. Təbii ki, buradan yenə tərcin qarşısına baxıb əmsalına a bölmüş 2 iki bizə 2-ni verir də. Çünki məxrəc 2 olduğuna görə. Onda a nəyə bərabər olur? 4 m/s2-nə bərabər olur. məhdudiyyətən kütləsini m bərabər sual demə F bərabərdir MA-nın onda m də bərabər olur F bölək A F neçədir 800-dür A neçədir 4-dür onda kütlə nəçə olacaq 8 bölək 4 200 kq olacaq 68-də düzgün cavab olur B bəndi 69-a baxaq hazmı 50 santimetr kubu və bərabər 50 santimetr kubu o da bərabər 50 desimetr kubu yəni burada nəyə çeviririk santimetrdə diqqətli olmalıyıq onda nə deməkdir 50 vurax 10 üstdə mənfi 6 olacaq sonra güvvən ona bizdə a bərabərdir 10 metr bölək saniyə kvadratı həmin qiymətə uyğun qüvvə 4-dür. F də bərabərdir 4 N. Deməli bizə nə soruşur? Sıxlığı. Ro bərabər sual. Təbii ki biz bilirik, ro nəyə bərabərdir? Ro bərabər m v-dən m üz üstəm sürət deyil, həcmdir əlbəttə ki. İndi biz burada qüvvənin qiymətindən a-nı tapmalıyıq. Biz bilirik axı F bərabərdir m a-ya. İndi biz burada v var, m-i tapmalıyıq. m bərabərdir f bölmüş a-ya. F neçədir? 4-dür. 4-ü nəyə böləcək? a-ya böləcək. a neçədir? 10-dur. 4-ü 10-a böləndə kütləyə 0.4 kq. Deməli, aha m var. Onda r nəyə bərabərdir? r bərabərdir m. 0.4 tapdıq. v neçə idi? 50 vur 10 üstdə -6. Bunu belə yaza bilərik də. 50 vur. Burada -6-dır. ρ üz üstən burada səhv yazmışam. m böl v olmalıdı. m böl v. Çünki sıxlığın vahidi kq/m³-dur. Uyğun olmalıdı. m-ni nəçə tapdıq, bunu yazmayın. Bunu səhv yazdım. ρ bərabərdir Əm e, neçə tapdım? 0.4. 0.4 bölünsün V. 50 vurax 12 - 6. 50 vurax 10 üstü 6 yazırıq da, mənfi yuxarıda müsbət kimi yaz. İndi bunu yaza bilərik. 3 dənə sıfır buratsam, onda neçə eləyər? 1 dənə vergül, 2 dənə sıfır. 400 vurax 10-un kubu bölək 50. Bir dənə sıfırla biz atırıq. 40 içində 5 neçə dəndir? 8 dəndir. 8 vurulsun 10-un kubu nəçə eləyəcək? Təbii ki 8000 kiloqram bölək metr kubu. 8000 cavab olacaq E bəndi. 70-ə baxaq. 70 da Nyuton bölək kiloqram vurax metr görək nəyə verəcək bizə. Deməli kök altında Nyutonu mən parçalamaq istəyirəm. Kiloqram vurax metr, kiloqram vurax metr bölək saniyə kvadratı. Yəni bu Nyutonun burdakı kəmiyyəti mən parçalamaq istəyirəm. Nyuton vurax metr bölək saniyə kvadrat şəklində yazdım və dediyim kimi bunun özü bir dənə Nyuton olduğuna görə artıq bunları sürətlə keçitmirəm. Elə məxrəcdəcə yazıram. metr vurax kiloqram metr, qram. Təbii ki, burada kiloqram metrdən kiloqram metr gedər, qalar kök altında 1 bölək saniyə kvadratı. O da necə çıxar? Bir elə olduğu kimi çıxar. Saniyə kvadratda saniyə çıxar. 1 bölək saniyə nəyə bərabərdir? Saniyə üstü -1-ə. Və o bizə nəyi verir? Təbii ki, dövrlətmə tezliyini verəcək. Tezlik 74 düzgün cavab B-dir. 71-ə də baxaq. Newton vur saniyə bölək kiloqram görəyibsən, nəyə verəcək? Newton kəmiyyətini yenə parçalayıram. Kiloqram vur metr bölək saniyə. Newton vur metr bölək saniyə vur saniyə yuxarıdadır. Vur kiloqram yəni saniyə saniyəyə aparaq, kiloqram kiloqrama qalar m, m nədir burada? kütlədir təbii ki. m-də kütlə. Bizə kütləni verdil. Burda nə iş əf elədi? kiloqram vur metr bölə ha, hə, burada saniyənin kvadratı idi axı. Bunu bir də yazmaq istəyirəm. Deməli, N vur ax saniyə bölə kiloqram. बराbardı. Newton yazırıq. kiloqram vurax metr bölək saniyənin kvadratı. Bəyəx elə burada səhv eləmişdim. Nəzərindən qaçıbdı kvadrat. Kvadratla bir yerdə silmişəm. Aha, Newton yazdıq. Bura saniyə əlavə edirik. Bura da kiloqram. Kiloqramla kiloqram gedə, saniyə ilə saniyə, metr bölək saniyə də bizə nəyə verir? Təbii ki, sürəti verir. 71-də düzgün cavab olacaq. C bendi. Oldu yoldaşlar. Bu bu kadar. İnşallah gelin defa Newton tam bitirəcik. Sağ olun.